Salam. Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinə və qazilərə dəstək proqramları davam edir. Qeyd edim ki, bir ay əvvəl Dövlət Məşğulluq Agentliyinin Məşğulluq Marafonuna start verilmişdir. Marafon davam edir. Bir ayın nəticələri barədə Real İntervüda qonağım Agentliyin İdarə Heyətinin sədri Mustafa Abbasbəylidir. Xoş gəlmişsiniz. Xoş gəldim. Bugün artıq bir ayı tamam olur marafonun. İstərdim ki, bugünlə bağlı nəticələri danışaq. Çox sağ olun, qeyd olunduğu kimi marafona biz 10 iyun tarixində start vermişdik və biz bu tarixdə belə bir qərara gəldik ki, biz müharibə əhlilərimizi, müharibə qazilərimizi və şəhid ailə üzvlərimizin məşğulluğun təmin olunmasında belə deyək, ölkə miqyaslı geniş bir tədbirlərə başlayaq və bu istiqamətdə ilk olaraq biz nazirlik olaraq bir neçə qazimizin məşğulluğunu nazirlikdə təmin etdik və estafeti digər dövlət orqanlarına ötürməyə başladıq və bu andan etibarən demək olar ki, böyük, əksər dövlət orqanları bu proseslərə qoşuldular. Bir çox yüksək səviyyəli məmurlarımız bu çağırışları həyata keçirdilər və bu müddətdən sonra bu estafet nəinki dövlət belə deyə, əhatəsində, eyni zamanda özəl sektora da daha çox sirayət etdi və oradan daha çox biz vakansiyalar əldə etməyə başladıq. Bir ay ərzində biz artıq 215-dən çox işə götürən müraciət etmişdir. Onlardan 935 vakansiya daxil edilmişdir. Vakansiyalar bir neçə istiqamətləri əhatə edir və biz bir neçə istiqamətdə həm vakansiyaların doldurulması istiqamətində resurslar yaratdıq ki, daha rahat olsun işə götürənlər bizə müraciət etməsi üçün. Eyni zamanda bu vakansiyalara işlə təmin edilməsi prosesi kifayət qədər önəmli idi və biz bu istiqamətdə bilirsiniz ki, 3000-ə yaxın şəhid ailə üzvümüz var və 12000-ə yaxın qazimiz var. Biz bunların bütün məlumatlarının təhlilinə başladıq və bizə müraciət edilmiş vakansiyalar üzrə qazilərin və şəhid ailə üzvlərinin uyğunluğunu müəyyən etməyə, bu ara göndərişlər verilməyə, həyata keçirməyə başladıq və bu dövr ərzində 100-ə yaxın şəxsin artıq işlə təmin edilməsi həyata keçirilmişdir. Mustafa Bey, bir ayın nəticəsi olaraq gözləntilər, yəni düşündüyünüz kimi davam edir, yəni gözlədiyimiz kimi nəticələrdir? Gözləntilər bizim düşündüyümüzdən daha yaxşıdır. Çünki biz daha çox qeyd etdiyim kimi dövlət orqanlarının prosesinə ehtimal edirdik, nəzərdə tuturduq. Amma özəl tərəfdaşlarımızın bu prosesə daha aktiv qoşulması, bizə təqdim olan vakansiyaların böyük əksəriyyətinin özəl sektora aid olması bizi kifayət qədər çox sevindirir və bizim gözləntilərimizin üzərindədir. Və biz bugün deyə bilərik ki, elə şirkətlər var ki, 100-dən artıq vakansiya təqdim edibdir. Çoxdur, maraqlı şirkətlər. Bəli, kifayət qədər çoxdur. Bölgülərdə orada sənaye tərəfi var, xidmət sektorları var, kənd təsərrüfatı var, tikinti var və digər istiqamətlərimiz var ki, qeyd etdiyim kimi, özəl sektordan kifayət qədər çox maraq var və bu da təbii ki, bizi sevindirir. Çünki biz müharibə dövründə Ali Baş Komandanın çağırışlarına cəmiyyətin necə reaksiya verdiyinin şahidi olduq, bütün cəmiyyətin bir yumruq kimi birləşməsinin şahidi olduq və əlbəttə ki, bu prosesdə yəqin ki, onun bir məntiqi davamıdır ki, özəl sektor bu prosesə korporativ sosial məsuliyyət baxımından, eyni zamanda bir vətəndaş borcu, bir mənəvi borc baxımından yanaşdığı üçün bizdə vakansiyalar özəl sektordan daha çox gəlməyə başlayır və əlbəttə ki, bu bizi çox sevindirir. Marafon nə vaxta kimi davam edəcək? Marafon ümumilikdə düşünürük ki, ilin sonuna qədər davam edəcəkdir. Çünki qeyd olunduğu kimi 15000-ə yaxın bizim hədəf kütləmiz var ki, biz onların məşğulluğunun təmin olunmasını özümüzə məqsəd kimi müəyyən etmişik və müharibə bitdiyi dövrdən etibarən biz təxminən 6000-ə yaxın şəxsin məşğulluğunu təmin etdik bu və digər şəkildə. Bu prosesi isə digər məşğulluğa ehtiyacı olanların təmin edilməsi üçün bu marafon elan edildi və biz düşünürük ki, burada böyük ölçüdə biz bu kateqoriyada olan şəxslərin məşğulluğunu təmin etsək, marafon öz nəticəsinə çatmış olacaqdır. Mən qeyd edim ki, müharibə bitdikdən sonra bizim qeyd olunduğu kimi tədbirlər planı çərçivəsində həm 3000 şəhid ailəsini, eyni zamanda 12000-ə yaxın qazimizin
hər biri ilə individual iş aparılmışdır. Hər bir ailəyə belə deyək də vizitlər həyata keçirilmişdir. Hər bir ailənin sosial ehtiyacları müəyyən olunmuşdur. Pensiya hüququ olanların pensiyası təyin olunmuşdur. Şəhid ailə üzvlərinə təqaüdləri, ehtiyacı olanların və hüququ olanların təqaüdləri təyin olunmuşdur. Müavinət olanların müavinəti və əlbəttə ki, hər bir şəxsin məşğulluq imkanları qiymətləndirilmişdir. Burada önəmli məsələ ondan ibarətdir ki, heç də hamının məşğulluq imkanları, belə deyək də, onun işləməsinə imkan vermir və ehtiyac olub-olmamaq məsələsi də burada vacibdir. Və biz həmin proses dövründə qeyd etdiyim kimi 10 minə yaxın şəxsin məşğulluq imkanlarının qiymətləndirilməsi nəticəsində 6600 təxminən şəxsin məşğulluğunu təmin etdik. Bunlardan 5096-sının özünü məşğulluqdur. 1000-ə yaxın şəxsi biz ictimai işlərə cəlb etdik. Təxminən 500-ə yaxın şəxsi digər belə deyək, özəl sektorda və dövlət sektorunda münasib işlərlə təmin edilməsini həyata keçirdik. Əmək haqqının birgə maliyyələşməsi proqramımız var, yeni proqramdır. Kifayət qədər çox sayda bu proqramada biz qazilərimizi və şəhid ailə üzvlərimizi cəlb etməyə nail olduq və eyni zamanda özəl sektorla da bu proses çərçivəsində biz kifayət qədər yaxşı bir dialoq əldə belə deyək də, nail olduq, bir dialoqa nail olduq və bu özəl tərəfdaşlarımız çərçivəsində də marafondan kənar biz 100 nəfərə də yaxın şəxsin özəl sektor tərəfindən işlə təmin olunmasına nail ola bildik. Bəs yaş limiti varmı? Misal üçün, hansısa bir şəhid ailəsində, misal üçün, yaşlı bir insan varsa, amma maraq göstərirsə? Yaş limitimiz əlbəttə ki, yoxdur. Burada əsas məsələ marafona müraciət edən vakansiyalardır və vakansiyalara tələblərdir. Biz daha çox ondan çıxış etmək məcburiyyətindəyik. Çünki bizim seçəcəyimiz şəxs bizə müraciət olunan, bizə təqdim olunan vakansiyaya uyğun olmalıdır. Və bizim də işimiz bununla bağlı geniş bir işçi qrupu yaradılmışdır və işçi qrupunun əsas işi təqdim olunan vakansiyalarla müraciət edən şəxslərin məşğulluq imkanlarının uyğunluğunun müəyyən edilməsidir. Bu uyğunluq müəyyən edildikdə göndəriş verilir və o şəxs yenə də işə götürənin mülahizəsinə əsasən işlə təmin edilir. Özünə məşğulluq tədbirləri necədir, yəni necə keçirilir? Özünə məşğulluq tədbirləri mən bir hissəsini qeyd etdim. Biz özünə məşğulluq hissəsində 5096 nəfəri bu proqramı artıq cəlb etmişik. Ümumilikdə bizim 6 ayın göstəricilərinə əsasən həm bu kateqoriyadan, həm ümumilikdə cəmiyyətin və işsizlərin və iş axtaranların məşğulluğunun təmin olunması istiqamətində geniş işlər aparılır və bu işlər çərçivəsində biz artıq 50 minə yaxın şəxsin məşğulluğunu təmin edə bilmişik. Peşə hazırlıq istiqaməti düzdür. Pandemiya ilə bağlı bu bizim tədbirimiz kifayət qədər məhdud şəkildə həyata keçirildi. Belə deyək, yeni-yeni biz başlamışıq bu prosesin həyata keçirilməsinə. Yeri gəlmişkən o sualı verəcəkdim ki, pandemiya, yəni nə qədər mane ola bilir bu layihə məşğulluq marafonuna? Bilirsiniz ki, məşğulluq marafonunun hər hansı bir maneçiliyi yoxdur, amma təhsil istiqamətli proseslərə əlbəttə ki, kifayət qədər mani oldu və biz qeyd etdiyim kimi yeni-yeni bu prosesə başlayırıq və artıq 1000-dən artıq şəxsi biz peşə hazırlığına cəlb etmişik və onu da qeyd edim ki, biz peşə hazırlığında tamamilə yeni bir istiqamətə, yeni bir yanaşmaya əl atırıq. Bununla bağlı biz qanunverici layihələrimiz təsdiq edildi artıq və biz peşə hazırlığında adam başına maliyyə prinsipinə keçirik və bu bizə imkan verəcəkdir ki, biz tək dövlət peşə hazırlıq mərkəzlərində deyil, eyni zamanda peşəkar özəl peşə kursları həyata keçirən şirkətlərə, qurumlara da dövlət sifarişlərini verə biləcəyik. Bu isə bizə imkan verəcəkdir ki, bu sahədə kifayət qədər yaxşı təcrübə və keyfiyyət əldə edə bilək. Misal üçün, tədris proqramlarında biz onlayn qapanmalarda, misal üçün, onlayna müraciət edirik, onlayn təhsil sisteminə keçirik. Peşələrdə biraz bu daha fərqli olur. Sizdə necədir? Onunla bağlı mən qeyd edim ki, özünü məşğulluq çərçivəsində bilirsiniz ki, qanunvericiliyə əsasən biz onları ilk olaraq biznes təlimləri həyata keçirtməliyik ki, biz onları aktivlərlə təmin edək. Keçən il bu bizə kifayət qədər problem və çətinlik yaratdı və biz Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı ilə birgə bir layihə həyata keçirdik və qısa müddətdə özünü məşğulluq proqramına cəlb olunan şəxslərin onlayn təlimlərə
cəlb edilməsi imkanı yaradıldı. Bununla bağlı Hı-hı. Bacar adlı bir innovativ bir layihə həyata keçirildi və hal-hazırda bizim özünü məşğulluq proqramına cəlb olunan şəxslərin təlimləri onlayn şəkildə həyata keçirilir və eyni zamanda biz bu təcrübəni digər peşə istiqamətlərinə də tətbiq etməyə hal-hazırda çalışırıq. Bu istiqamətdə biz bacar layihəsini həm peşə yönümü, yəni kariyera planlaması, eyni zamanda peşə hazırlıq istiqamətlərində də bu layihəni kifayət qədər genişləndiririk ki, belə oxşar problemlər olduqda bizim belə deyək də çətinliyimiz yaranmasın və biz işsiz şəxslərimizə, iş axtaran şəxslərimizə məşğulluğunun təmin olunması istiqamətində addımlarımız, dəstəyimiz azalmasın. Doğrudan onları həvəsləndirmək üçün, yəni daha hansı addımlar atılır? Məsəl üçün deyirsiniz ki, vizitlər olur, daha sonra yəni diqqətdə saxlayırıq və indi biraz əvvəl qeyd etdiyiniz məsələ, daha həvəsləndirmək üçün hansı məsələlərə baxırsınız? Şəhid əli üzvlərindən, şeylərdən söhbət gedirsə, onlarla bağlı qeyd etdiyim kimi bizim həm nazirlikdə, eyni zamanda agentliyin özündə bir işçi qrupu fəaliyyət göstərir, eyni zamanda biz hər bir yerli məşğulluq mərkəzində bununla bağlı xüsusi qruplar yaratmışıq. Bunların gündəlik işi həmin bu kateqoriyada olan şəxslərimizə xidmətdən ibarətdir və bu xidmət çərçivəsində biz bir neçə istiqamətdə, eyni zamanda sosial şəbəkələrdə olan ehtiyacları müəyyən edib dərhal onların aradan qaldırılmasına çalışırıq. Eyni zamanda bizə müraciət edən, bizlə əməkdaşlıq edən vətəndaş cəmiyyəti nümayəndələrinin, QHT-lərin müraciətlərini və ehtiyaclarını biz dərhal belə deyək, formalaşdırıb dəstək göstərməyə çalışırıq və əlbəttə ki, bunun, bu yanaşmanın özü həmin o kateqoriyada olan şəxsləri təbii ki, inanıram ki, belə deyək, həvəsləndirir, sevindirir ki, yanaşma tamamilə fərqli yanaşmadır. Məqsədimiz bu insanların məşğulluğunu, ehtiyaclarını qısa müddətdə təmin etməkdir. 100-ə yaxın işlə təmin olunma, 1000-ə yaxın vakansiya. Hansı peşələrə də əsas maraq? Burada bizə təqdim olunan vakansiyalar vacibdir. Qeyd etdiyim kimi, burada kifayət qədər çox istehsal da var, xidmət sahəsi də var, bank sahəsindən dövlət qurumunun vətəndaşlarla ünsiyyət hissəsində bu əməliyyatçılar vakansiyalarda kifayət qədər çoxdur. Kənd təsərrüfatı var. Bu istiqamətlərdə bizə daha çox vakansiyalar verilibdir. Kifayət qədər çox mühafizə vakansiyaları bizə təqdim olunubdur. Digər tərəfdən isə biz şəhid ailə üzvlərinin və qazilərimizin məşğulluq imkanlarını qiymətləndiriləndə bu vakansiyalara uyğunluğu daha çox müəyyən edirik. Burada isə nəzərə alsaq ki, bizim müharibədə iştirak edən şəxslərimizin böyük əksəriyyəti gənclərdən ibarətdir. Onların böyük əksəriyyətinin belə deyək, iş təcrübəsi ya yoxdur, ya kifayət qədər azdır və ya peşə ixtisası kifayət qədər belə deyək, əmək bazarının bugünkü yanaşmalarına uyğun olmaya bilir. Bu təbii ki, bizə müəyyən çətinliklər yaradır, amma biz bu istiqamətdə ikinci addım olaraq, misal üçün, bizə kifayət qədər çox vakansiya təqdim edən mühafizə şirkətlərinə münasibətdə biz artıq peşə istiqamətinə də, peşə hazırlıq kurslarına başladıq ki, biz qısa müddətdə həmin şəxsləri ehtiyaca uyğunlaşdırıb onların məşğulluğunu təmin edə bilək. Yəni, bu da ikinci addım olaraq biz artıq hansı mərhələdə görürük ki, ehtiyaca uyğun işçilərin tapılması, qazilərimizin tapılmasında çətinlik yaranır. Biz çalışırıq onları həmin o işlərə uyğunlaşdırıb daha sonra əmək bazarına təqdim edək. Bəs maliyyə məsələləri, maaş məsələsi, yəni təbii ki, bu da maraqlı bir nüansdır. Bizə təqdim olunan vakansiyalarda maaş kateqoriyası 300 manatdan 1800 manata qədər dəyişir və mən deyərdim ki, vakansiyaların böyük əksəriyyəti bugün ölkədə orta əmək haqqına yaxın əmək haqqı çərçivəsindədir və bu da bizə imkan verir ki, biz belə deyək, qazilərimizə və şəhid əli üzvlərimizə layiqli əməyi təqdim edə bilək. Əsas odur ki, ona uyğun biz kadrlarımızı, şəxslərimizi tapıb həmin vakansiyaları yerləşdirə bilmək. Bəs marafon çərçivəsində hansısa bir çətinliklərlə rast gəldinizmi? Yəni hansısa bir problemlər oldumu? Yox, elə bir problemimiz yoxdur. Əksinə, qeyd etdiyim kimi, marafon bizim gözləntilərimizdən daha geniş vüsət aldı.
daha çox dövlət orqanları bu prosesə qoşuldular, daha çox bizim ictimai nüfuzlu şəxslərimiz çağırışlar etdilər və hər gün də bu proses davam eləyir, hər gün müxtəlif bizim təşəbbüsümüz olub-olmamasının aslı olmayaraq öz təşəbbüslərinlə cəmiyyətə çağırışlar edib bu prosesə qoşulurlar və bu da bizim marafonu daha cəlb edici edir, daha maraqlı edir, daha yayğın edir. Və ölkənin bütün əhatə etməsinə öz dəstəyini göstərir. Çətinlik elə bir çətinliyimiz yoxdur. Yeganə çətinliyimiz bu şəxslərin həmin vakansiyalara uyğunluğunun müəyyən edilməsi və onları təmin edilməsidir. Amma bu çox normal bir texniki məsələdir. Yəni. Və gəlin agentliyin yeni layihələrindən, yeniliklərindən danışaq. Nələr gözləyir yəni agentliklə bağlı? Agentliklə bağlı bir neçə kəlmə desək ondan başlamaq lazımdır ki, 2020-ci il bizim üçün belə deyək də dirçəliş ili oldu. Cənab Prezidentin müvafiq fərmanına əsasən agentliyin təşkilatı hüquq forması dəyişdi və inzibati idarəetmə modelindən biz bir xidmət modelinə bir keçid etdik və iyunun 30-unda agentliyin yeni formatda fəaliyyətinin bir ili tamam oldu. Biz bu il bu bir il çərçivəsində kifayət qədər çox sayda və köklü islahatları həyata keçirməyə çalışdıq və düşünürəm ki, nail olduq. Biz həm təşkilat hüquq forma dəyişdi, həm yerli məşğulluq mərkəzləri ləğv olunaraq regional mərkəzlər yaradıldı. Eyni zamanda agentliyin işçi heyətinin sayı önəmli şəkildə optimallaşdırıldı. Onların orta yaş səviyyəsi optimallaşdırıldı. 46 yaşdan 34 yaşa salındı. Qısa müddət ərzində biz işçilərin peşə kvalifikasiyasını önəmli şəkildə artırmağa çalışdıq. Bir neçə dəfə attestasiyaların qiymətləndirməsinə həyata keçirilməsinə nail olduq və agentliyin bir neçə 4-5 istiqaməti 23 ana fəaliyyət istiqamətində formalaşmağa bacardıq və aparatda 5 şöbəni 13 departament formatında formalaşdırmağa nail olduq və bu da bizə əlbəttə ki, xidmətlərin keyfiyyətinə fərqli yanaşmağa imkan verir. Eyni zamanda bizim göstərdiyimiz xidmətlərin əlçatanlığını önəmli şəkildə artırır. Eyni zamanda bizim rəqəmsal layihələrimiz vətəndaşların müraciətlərini tamamilə fərqli bir müstəviyə gətirir. Nəinki müraciət etmədən biz vətəndaşın ehtiyacını müəyyən edib ona proaktiv xidmətlərin göstərilməsini artıq etməyə başlayırıq və bir misalı deyim ki, əvvəllər işsizdən sığorta ödənişinin təyinatına 20-yə yaxın sənəd tələb olunurdusa, bugün 0 sənəd tələb olunur və təyinat 90% elektron şəkildə həyata keçirilir. Yaxın vaxtda biz onu tam proaktiv təyinata keçirməyə nail olacağıq. Biz ümumilikdə ölkənin məşğulluğunu tam rəqəmsallaşdırılmasını özümüzə hədəf kimi müəyyən etmişik və bu istiqamətdə bizim 8 rəqəmsal layihəmiz hal-hazırda icra mərhələsindədir, hazırlıq mərhələsindədir. Bunların bir neçəsi çox yaxın günlərdə, yaxın aylarda tətbiq olunacaqdır. Ölkənin məşğulluq xəritəsi çox qısa müddətdə təqdim olunacaqdır cəmiyyətə. Biz inanırıq ki, bu kifayət qədər maraq yaradacaqdır. Çünki bu xəritə interaktiv xəritə olacaqdır və ölkənin bütün göstəricilərini, həm məşğulluq göstəricilərini, demografik göstəricilərini, iqtisadi göstəricilərini, ərazi məşğulluq proqramlarının icrasını, peşələrin atlasını, bütün bu məsələləri bir müstəvidə, bir xəritədə, interaktiv xəritədə bütün cəmiyyətimiz üçün açıq olacaqdır və istənilən bir şəxs öz gələcək məşğulluğunu qurmaq üçün, öz karyerasını planlamaq üçün bu resursdan istifadə edib çox rahat şəkildə əmək bazarının meylini müəyyən edə biləcək, əmək bazarı hara gedir onu müəyyən edə biləcək. Bugün əmək bazarının tələblərinin bir neçə ildən sonra olan əmək bazarının tələblərini müqayisə edə biləcək. Etiraf edək ki, bu kifayət qədər böyük bir problemdir. Bugün biz analarımız, valideynlərimiz bizi bir istiqamətdə yönləndirir. Hansı istiqamətə yönləndirilməyimizlə bağlı bizim bir əməli bir resursumuz yoxdur ki, biz baxaq görək, bizim gənclərimiz 3 ildən, 4 ildən sonra öz təhsilini bitirəndən sonra onların əldə etdiyi bilik və bacarıq əmək bazarının tələblərinə uyğun olmayacaqdır. Bu çox vacibdir və biz bu resurslar çərçivəsində çalışırıq ki, gənclərimizə düzgün istiqamət verək ki, onlar
öz təhsillərini bitirdikdən sonra davam edə bilsinlər. Əmək bazarında yer bəli. Olsun. Çünki dünya belə deyək, mütəxəssisləri, böyük təşkilatlar, böyük quruluşlar artıq proqnozlar verir ki, yaxın 3-4 il ərzində bugün mövcud olan peşələrin 50% artıq olmayacaq. Bəli. Və bu bizə çox ciddi bir çağırışlar qarşımızda qoyur ki, biz öz cəmiyyətimizi çox qısa müddətdə dəyişib fərqli istiqamətə yönləndirməliyik. Daha çox analitik düşüncə vərdişlərinə yönləndirməliyik. Daha çox müasir IT biliklərə ehtiyacı olan analitiklər, data analitiklər, IT mütəxəssislər, IT mühəndislər istiqamətinə yönləndirməliyik. Daha çox idarə etmə biliklərini aşılamalıyıq. Daha çox məntiqi təfəkkür, tənqidi yanaşmaları özümüzdə aşılamalıyıq ki, biz yeni bacarıqlara, yeni peşələrə daha tez transformasiya edilə bilək, daha tez uyğunlaşa bilək ki, əmək bazarı dinamik dəyişən bir bazardır. Bu dəyişən bazarda da biz öz yerimizi tuta bilək. Bu və çox biz önəmlidir. Unutmamalıyıq ki, artıq texnologiya dövrüdür. Ona görə də biz əlbəttə, bundan qaçmamalıyıq. Dördüncü sənaye inqilabı artıq baş veribdir və biz bunun nəticələrini artıq görürük və biz də cəmiyyət olaraq çox qısa müddətdə buna uyğunlaşmalıyıq. Başqa çıxış yolumuz yoxdur. Təşəkkür edirəm gəldiyiniz üçün. Uğurlar arzu edirəm layihələrinizdə. Marafonun davamiyyətini yenə də izləyək və təbii ki, yenə də real intervyuda işıqlandırarıq. Çox sağ olun ki, gəldiniz. Sağ olun. Və qeyd etmək istəyirəm ki, studiyada qonağım Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli idi və qeyd etmək istəyirəm ki, agentliyin məşğulluq marafonunun bir ayı tamam oldu və marafon hələ də davam edir. Biz bu haqda yenə də danışacağıq. Realın efirində obyektiv layihəmiz var, bizim orada danışacaq, eyni zamanda real intervyudə danışacaq və qeyd etmək istəyirəm ki, hələ də marağında olanlar, yəni cəhd edib vakansiyalardan istifadə edə bilərlər. Sağ olun, realı izləməyə davam edin.